Burada 20 bin nəfər var. Maşın sayını artırsınlar, cəmaat da minsin gedir. Nə ilə gedir? Bunlar hamısı bura yaxına kəndə gedənlərdir. Nə ilə gedir? Maşın verin gedək. Olmaz qardaş. Nə ilə gedək bəli? Sərnişinləri mənzil başına çatdırmaq istəyi sürücüyə cərimə hesabına başa gəlib. Normadan artıq sərnişin yığmaqla yaratdığı təhlükənin fərqində olmayan belə sükan sahiblərinə keçirilən reyd zamanı az rast gəlinməyib. Bakı-Qazax magistralının Göranboy rayonu ərazisində yol polisinin keçirdiyi reyd Gəncə istiqamətinə qanunu pozaraq sərnişin daşıyan iri və orta tutumlu ictimai nəqliyyat vasitələrinin sürücülərinin məsuliyyətə cəlb edilməsinə səbəb olub. Sürücülərə tövsiyəm odur ki, əsas sərnişin daşıma qaydasını pozmasınlar. Avtomobillərində quraşdırılmış, deməli, əlavə avadanlıqları götürsünlər və gündəlik olaraq həkim müayinəsindən keçməyi tövsiyə edirəm. Reyd zamanı 30 halda inzibati qaydanın pozulması aşkar edilib. Bunlardan 9-u sərnişin daşıma qaydalarının pozulması, 4-ü avtomobilin konstruksiyasına əlavə avadanlıqların qoşulması, qalan hüquq pozmalar isə ötmə, manevr etmə qaydalarının pozulması, sürücülük vəsqəsi olmadan avtomobilin idarə edilməsi olub. Bəli, bu kimi reydlərin təşkili mütəmadidir və mütləq şəkildə lazımlıdır. Ən azından biz hər gün kifayət qədər yol nəqliyyat hadisələrini təqdim edirik. Və nəhayət, Respublikanın daxil işlər orqanları tərəfindən gün ərzində 63 cinayət faktı qeydə alınıb, bunların da 26-sı istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 12 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Avtomobil yollarında